sizə fikirləşmək üçün anonsları da verdik. Aysel xanım, buradasınızmı? Bək açmayaq. Şimdi. Hə, bu demək deyil ki... Udmamsınız. Bir dənə sual verim sizə. Siz hal-hazırda Instagramda izləyirsiniz bizi? Yox. Yox, izləyirsinizsə... Yox, izləmir. Aysel xanım, hə, buyurun, şikayət, təklif və tənqidləri bizi, buyurun. O sizin şanssızlığınızdır. Yo, bugün günün qalibi olmaq lazımdır. Biz günün qalibini axtarırıq. Siz niyə belə bədminsiniz? Siz deyəsən, duranda sol ayağımızla durmuşsunuz bugün. Duranda sol ayağımızla durmuşsunuz. Və deyirlər ki, bugün yuxuda sol ayağından qalxırsan ayağı, işlərin yaxşı getmir. Yəni, məndə var da, o da cəfəngiyyat şeylər. Mən də elə deyim. Olur belə şeylər. Hə, razıyam. Görürsünüz mü? Sizə son şansınızı verir. Bəlkə açmayaq. Bax, bir şey deyim desə, əgər ola bilər ki, siz burada finala çıxa bilərsiniz. Finalda çıxa bilər. Ola da bilər, yəni bir addımlı. Ha, elə bilin ki, qapının ağzında durmuşsunuz, 2 metr məsafə var. Bizim futbolçularımız... Ya bir dinləyin lütfən. Qapının ağzında durmuşsunuz, bir dənə ev veririk sizə. Nə olacaq Allah aşkına? Bəzən dinləyicilərimiz bu sualı bizdən düşünəndə düşünürük ki, görən o bir radiolar ev mi verir, maşın mı verir Allah aşkına? Niyə də olmasın? Hə, bir vacib məsələyə toxunun. Bax, elə bir qapının ağzında durmuşsunuz, 2 metrdə ara var məsafə ilə. Ya bizim futbolcularımız kimi göyə vuracaqsınız, ya da qapının içinə vuracaqsınız. Aha. Buyur, 11 açaq mı? Yox, elə şey yoxdur. Orada gələ... Ya siz o... Həyatdır da, yaşayırıq. Buyurun, bəlkə 17-ni açaq. Son qərarınız. Sizin Al-Azda aktivinizdə 130 sal var. Fikir bizdən də dönmürsünüz. Açıram! Olasın. Olar. Sonra deməyin, ha, məni uduzdurdunuz. Neçə hal qazandı? 10 deyil. 50 deyil. 70 də deyil. 80 hal! Bu isə o deməkdir ki... Sizin aktivinizdə hal-hazırda 210 xal var. Elçin bəyən az öncəki dinləyicimizin aktivində Nihat bəyən üzrüstəm 133 xal var idi. Siz Nihatı elə geri də qoydunuz ki, bir saatdə proqramımız davam eləsə Nihat sizə çata bilməyəcək. İkinci şansda verilirsə çata bilməyəcək. 100%. Bəlkə də çata bilər yerdəki kanallar. Ha, o da ola bilər. O, iki vurları tapmaqla. Bəli. Ay bizi qınayan, heç də sizin proqramda qalib olmayan, belə deyək də, bədmin fikirləri qapılmış Aysel xanım. 210 xal qazandınız. Biz sizinlə sağlaşırıq. Və sonuna qədər dinin görün, günün qalibi siz mi olacaqsınız? Əgər qalib olsanız. Siz cümə günü Rasim bəy, Namik bəy və digər siz iki olacaq. Dinləyicinə yarışacaqsınız. Yaşama? Yarışacaqsınız. Qalib olsa hədiyyəmiz var. Orada da qalib olsa sizi Antalya'ya istirahət göndəririk bir həftəlik. Aha. Gecə evdə yox həm əmin günü. Evdə rayona gedirəm, bəli. Evdəsiz əmin günü? Hə, o zaman görün Antalya'ya səyahəti. Siz mi uzayacaqsınız yoxsa digər dinləyicilər? Təşəkkürlər! Sağ olun. Son neçə dəqiqə qalıb efirin sonuna? 11 dəqiqə. 11 dəqiqə, hələ zənglərimiz var. Neçə açılmamış xanamız var? Bunu vacib olaraq söyləyək. 5 açılmamış xanamız var. Orada xallar da gizlənib. Bəli, orada... 2 vurlar da gizlənib. 2 vurlar da var. Bəli. İnstagrama yazanlar var. Yoxdur. Demək olar ki, yoxdur. Demək olar ki, yoxdur. İnstagrama yazan sonuçlar oxuyacaq. Və 051-542-81-07 WhatsApp nömrəsi. Nə olsun? Və... İlmanlı İnstagram səhifəsi və bizim radyonu dinləyənlər. Bu həftə dinləyicimizi bizim proqramı qaçırmayın. Dinləyicilərimizin çoxluğunu nəzərə alaraq, dinləyicilərimizin proqramımıza çox zəng edib danışıq kartları ilə birlikdə çox kontrol xərcləməyini nəzərə alaraq 3 mobil operatordan 10 danışıq kartı öz sahibini tapacaq. Biz sadəcə şifrəni buradan deyəcəyik. Bacarana can qurban. Belə cümləsi ilə siz kontrolunuzu vuracaqsınız. Salam. Bizdən başqa da məncə heç bir belə deyək. Yox. Yoxdur. Teleradio məkanında bilirik. Teleradio məkanında yoxdur belə. Heç bir yarışsız falansız. Biz buradan kontrol deyəcəyik məsəl üçün 239-39-56-82-88-86-79-219 kim onu tez bacarıb yazacaqsa və salam. Bəli. Şifrəni biz deyəcəyik. Siz dərhal yazıb kontrolunuzu qazandınız. Yəni sizə heç nəsiz biz kontrol edirik. Salam. Zəng etməyə də yoxdur ha, ehtiyac. Bu yaxın günlərdə olacaq. Çox az qaldı. Ona görə də həftənin 5 günü, saat 20-dən 21-ə
idmandanı dinləyirsiniz. İdmanda Instagram səhifəmizə daxil olursunuz. Və İdmanda Radio 104 FM YouTube kanalından gedişatı öyrənə bilərsiniz. Və elə YouTube kanalımızda da bu konturların paylaşılması təqdim olunacaq. Sadəcə İdmanda Radio 104 FM YouTube kanalına daxil olmağınız kifayətdir. Abunə də ola bilərsiniz kanalımıza. Və 3W-spice.com saytından ölkənizə nasıl olmayaraq bizi dinləyə bilərsiniz. Yazırlar. Yazanlar yox, mən də bir xəbərlə rastlaşdım. Dünyanın ən bağlı futbolçuları müəyyənləşib onlar və daha bir xəbərdə Formula 1 üzrə Azərbaycan Qran Prisində sessiyaların vaxtı açıqlanıb. Gəl bahallardan başlayaq. Bahallardan başlayaq. Fransanın PSG klubunun futbolçusu Neymar bu siyahıda ilk pillədə qərarlaşıb. 27 yaşlı Braziliyalı hücumçunun transfer qiyməti 229.1 milyon avro olduğu göstərilib. Aha. Bu, kifayət qədər çox böyük məbləğdir. Siyahının ikinci pilləsində PSG-nin digər futbolçusu Kylian Mbappé yer alır. 21 yaşlı Fransalı hücumçunun qiyməti 215 milyon avro dəyərləndirilir. Üçüncü yerdə isə İspanyanın Barcelona klubunun ulduzu Lionel Messi-dir. Messi-nin qiyməti 203 milyon avro təşkil edir. Daha sonra isə Məhəmməd Salah gəlir, 168.3 milyon. Dördüncü pillədə Tottenham hücumçusu Harry Kane gəlir, 151.1 milyon avro. Və beşinci pillədə İtaliyanın belə deyir, Juventus klubunun ulduzu. Niyə elə geriliyor Ronaldo? Maraqlı oldu. Ronaldo ümumiyyətlə keçiddə də, bəlkə də yaş amilə də var da. Artıq Messi-ni gözləməzdim, yəni Messi üçüncü olsun. Mən Messi-ni daha, amma artıq yaş amilə də çox doğru olunur. Amma PSG-nin iki futbolçusunun qiyməti 450 milyondur. Təsəvvür edə bilirsiniz? Təsəvvür edin. 450 milyon. Fərqi siz. Luka Modric qazanıb, belə deyək, bu il qızıl topu, amma onun adı yoxdur. Yoxdur. Amma ümumiyyətlə, Realın, mən hər dəfə deyirəm, oyuncularında, oyununda daha doğrusu düşüş var hər oyuncunun. Lavcross olsun, Casemiro olsun. Bu oyuncular bir il, iki il bundan qabaq 100 milyon və yaxud da 70 milyon üzərində idilərsə, artıq dəyərlərini salırlar aşağıda. Doğru. Bu isə yaxşı göstərici deyil. Və bugün bir xəbəri də oxudum. Azərbaycan Basketbol Federasiyasına vəziyyət çox acınacaqlı haldadır. Hətta basketbolçular, məşqçilər və ümumiyyətlə liqanın rəhbərləri bir bədəkli toplandı keçirib. Söyləyiblər ki, vəziyyət çox acınacaqlıdır. Federasiya rəhbəri Nadir Nəsibov başda olmaqla bizə bir qayğı göstərmirlər, diqqət göstərmirlər, mənzərə çox acınacaqlıdır. Bizim hətta arenamızın zalımız yoxdur oynamağa, hətta bir zal tapmışdıq Texniki Universitetin zalında oynayırdıq, onda icarə haqqını vermək problem olub. Bizə sponsorlar qaçır və heç bir dəstək yoxdur. Biz Gənclər və İdman Nazirliyinə müraciət edəcək, onlar bizi inşallah nəzərə alacaqlar, amma Basketbol Federasiyasından yaman kiləyə güzar ediblər. Bu məsələnin həllinin istəyirik vacib olaraq, çünki hə, Azərbaycanda basketbol var mı Allah aşkına danışırsan, amma yox, niyə də yox, niyə də biz basketbolumuzda da bir belgədə nəsə çığır aça bilməyək? Artıq yetər. Hə, və Rəşad Sadıqovdan Qurbanovun TRT Spora maraqlı bir açıqlamalar var, onu da reportajda. Başak şəhərin çempion olmasını istəyirəm, Rəşad Sadıqov deyib bunu. TRT Spor telekanalının əməkdaşları Antalya bölgəsində, Bələk qəsəbəsində təlim məşq toplasında olan Azərbaycan çempionu Qarabağın düşərgəsini ziyarət ediblər. Belə deyə Rəşad Sadıqovdan müsahibə alıblar və Qurban Qurbanovdan da müsahibə alıblar. Qurban Qurbanov mövsümün qalan bölümünə ciddi hazırlaşdıqlarını bildirib. Hər şey yaxşıdır, yolundadır. Hələlik futbolçulardan tam istədiyimiz performansı ala bilmirik, amma zamanımız var. Düşünürəm ki, təlim məşq toplanışının sonunda hər şey tam istədiyimiz kimi olacaq. Mövsümün ilk dövrəsi bizim üçün çox çətin oldu. Bəlkə ikinci yarı bundan da çətin olacaq. Futbolçular çox diqqətli olmalıdırlar. Qış fasiləsindən sonra ilk oyunu 15-ci turda lider Neftçiyə qarşı keçirəcəklərini bildirib. Və bizi çox çətin çempionat gözləyir. Rəqib bizdən 3 xal öndədir. Qış fasiləsindən sonra ilk maçımızdır. Onlara qarşı oynayacaq. Yenə də çempion olmaq istəyirik. Sonuna qədər mübarizə aparacaq. Necə olacağını Allah bilir. Kariyer ərzində Türkiyədən Kayserispor
Əskişəhər Spor, Kocaəli Spor komandalarının formasını geymiş 37 yaşlı müdafiəçi Türkiyə Super Liqasının liqasını yaxından izlədiyini bildirib. Ürəkdən Başak şəhərinin çempion olmasını istəyirəm. Abdullah Avcı və komandası buna layiqdir. Qeyd edək ki, Azərbaycan Premier Liqasının 14-cü turunda Neftçi 33 xalla liderdir. İkinci sırada Qarabağın isə 30 xalı var. Bu komandalar arasında növbəti oyun fevralın 3-də baş tutacaq. Hə. Efirimizin sonunda 4 dəqiqəmiz var. Xal yarışmasıdır bizdə. Bəli, yavaş-yavaş xal yarışmasına yekunlaşdırırıq. Günün qalibi. Günün qalibi açıq aşkar yəni. Aysel xanım. Aysel xanımdır. Gəldi, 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 gəldi axırdan elə bir şedevr etdi ki, 210 xalla Nihat bəy geridə qoydu. 133 xalı var idi. Ondan öncə Elçin bəyin 35 xalı var idi. Və biraz da Murad 28 xal yığmışdı. Mən bir daha bu fikrimə qayıtmaq istəyirəm. Verilişin ortasında da dedim ki, nədənsə yüksək xalları toplayan şəxs belə deyək də, əgər böyük xal açırsa, deyək ki, Aysel xanım və ardıcı olaraq növbəti ikinci, üçüncü belə deyək də, şansında da o böyük xallar açır. Digərləri isə bəxt. Dünə Namiq bəy də həmişə belə etmişdi. Bu həqiqətən bir bəxtdir. Bəli. Amma heç bir vaxt biz gələk bəxtimizdən gireyləmirək. 100%. Hər nə olur olsun, hər bir şeyin nədəni var. O nədən ki, sizə yaxın günlərdə 3 mobil operatordan 10 danışıq kartları qazanacaq. Diqqətiniz İdmanda efirində olsun, İnstagram səhifəmizdə, YouTube kanalımızda olsun. İdmanda Radio 104 FM YouTube kanalı, İdmanda İnstagram səhifəsi və həftənin 5 günü saat 20-də İdmanda proqramını dinləyin. Biz buradan şifrələri sizə söyləyəcəyik. Heç bir yarışlı falansız. Avtomobilizdə sizə, evizdə sizə, işimizdə sizə, məkanımızda nasıl olmayaraq daha tez şifrəni yığa bilsəz, kontur sizin olacaq. Bizdən dərhal sonra Azad Ağarəzoğlu gəlir düşüncələr proqramı ilə. Bugün isə yanvarın 15-idir və vacib bir məsələyə toxunum. Hidrometeoroloqlar da xəbərdarlıq eləyib, diqqətli olaq. Sabah axşamdan etibarən nazına çox 10 dərəcə temperatur aşağı düşür. Bu da deməkdir ki, Azərbaycana, daha doğrusu paytaxt Bakı ilk qar yağacaq. O dəbənin İnşallah. Quyruğu yerə deyəndə yağacaq, amma hər halda tək görək. Olsun, nə vaxtdan da gözləyirik. Saniyədə son belə deyək də, neçə il olar biz artıq yaxşı qarı görə bilmirik. Ürəyimizcə olan axı qarı görmürük yəni. Saniyədə 38-40 metrəyə qədər əsəcək güclü bir külək olacaq. Hətta dənizdə dalğanın bədəkdə 6-8 metrəyə çatması gözlənilir. Paytaxt Bakıda 17-18 yanvar tarixlərində qar yağacaq. Bölgələrimizdə yağan qar intensiv olacaq, yolları buz bağlayacaq. Hər halda diqqətli olaq, bütün qurumlar gücləndirilmiş rejimdə işləyir. Hətta o qədərdir ki, vəziyyət qərargahda yaradılıb, yəni xəbərdarlıq olunub. Sonra dedi məsələn ki, yollar bərbad oldu, duz təpilmədi falan filan. Hər bir qurum işini yüksək səviyyədə görməlidir. Və salam. Amma bizə işə gəlib rahat çata bilək. İnşallah, burası da var. Düzdür, uşaq vaxtı biz ən çox istəyirdik ki, qar olsun, ay, yeni il belə, ay falan filan. Amma düzdür, indi Hə, Bakıya qar yaraşırmı? Hə, o başqa məsələ. Məndən olsa yox. Məndən də olsa yox. Hə, işimizi vaxtı-vaxtına görə bilsək. Amma məncə bu il biz, az öncə sən vurguladın, tədbirləri Hə, görə bilsək, yollara, hər bir yola, bu çox vacibdir, duz səpsək, qum səpsək, niyə də yox? Olar inşallah. Olar, olar. Biz gedirik, sabah gələ bilsək gələcəyik, sağlıq olsaq gələcəyik. İnşallah gələcəyik, sizsə 596-71-04-də zəng vuraraq bizimlə hələ ki bu yarışmamız davam edir. Bəli, sabah da üçüncü qalibimiz axtaracaq. Üçüncü qalibimiz, yox, dördüncü qalibimiz axtaracaq. Çünki keçən həftədən bir qalibimiz var idi. Rasim bəy, Namiq bəy, Aysel xanım. Bəli, üç qalibimiz var. Finalda görüşəcəklər deyəndə biz final keçirdəcəyik. Bəli. Bu şəxslər. Və həmin final günündə bir möhtəşəm sürpriz olacaq. Gözəl bir hədiyəmiz olacaq, həqiqətən. Və Anarın da veriş ərzində dəfələrlə vurguladığı danışıq kartları... Hə, indi deyəcəksiniz, əşşə olsa o 5 dinləyici 5-ci gün barizə aparır. Biz dinləyəcəyik, yox, siz də qulaq asın. Sizə də qazanacaqsınız. Siz də qulaq asın, çünki növbəti həftələrdə yəni bu yarışma davam edəcək. Davam edəcək. Bugünü gedirik. Gedirik bugünü, inşallah sabah gəlmək üçün. Sağ olun. Salamat qal, ölkəm, Allah can Azərbaycanı qorusun. Özünüzü qoruyun. Amin. Əsas odur. Onu yaxşı dedim, hə? Dedim, hər bir yolu səpsələm. Zifri yataşa burarsa. Dostlar, çox sağ olun. Hər kəsə öz təşəkkürünüzü bildirin.
İnşallah sabah görüşelim.